2016-cı il ərzində ölkədə sanitariya və gigiyena sahəsində geniş işlər aparılıb, bir sıra yoluxucu xəstəliklərə yoluxma halları müşahidə olunmayıb. Respublika Gigiyena və Epidemiologiya Mərkəzi sanitariya-epidemioloji salamatlıq haqqında qanunu ilə tənzimlənən istiqamətlər üzrə görülən tədbirlərlə bağlı bu bəyanatı verib. Qurum rəsmilərinin sözlərinə görə ölkənin bütün şəhər və rayonlarında fəaliyyət göstərən Gigiyena epidemiologiya mərkəzləri, dezinfeksiya stansiyaları və profilaktik şöbələr geniş miqyaslı işlər apararaq ölkədə sanitar gigiyenik və epidemioloji vəziyyətin stabil saxlanması istiqamətində işlər aparıblar. Aparılan profilaktik tədbirlər nəticəsində son illərdə ölkəmizdə peyvəndlə idarə olunan xəstəliklər əksəriyyəti qeydə alınmır. Yəni belə xəstəliklərdən difteriya, qızılca, məxmərək, göyüs ürək xəstəlikləri artıq ölkə əhalisi arasında son illərdə qeydə alınmamışdır. Digər idarə olunan xəstəliklərdən epidemik paratit və tetanus xəstəlikləri tam minimum səviyyə yenmişdir. Uzun illər yoluxma hallarının yüksək olduğu poliomielit və malariya xəstəliklərinə yoluxma hallarına da rast gəlinməyib. 1995-ci ildən Azərbaycanda poliomielit xəstəliyinə yoluxma halı qeyd alınmayıb. Malariya xəstəliyinə isə 2013-cü ildən yerli yoluxma halları qeyd alınmasa da, bəzi istisna hallarda xaricdən ölkəyə gələn virus daşıyıcıları vasitəsilə yoluxma halı qeyd alınıb. Gigiyena və Epidemiologiya Mərkəzinin ən önəmli fəaliyyət sahələrindən olan su kanalizasiya sistemlərindəki vəziyyətə nəzarət istiqamətində də tədbirlər həyata keçirilməkdədir. Bakı şəhərini içməli su ilə təmin edən su hövzələrində, birbaşa olaraq isə Kür və Ceyranbatan baş su təmizləyici qurğularında ayda bir dəfə su nümunələri laborator təhlildən keçirilərək rəy verilir. Eyni proses regionlarda əhalini su ilə təmin edən su anbarı və çaylarda da həyata keçirilir. Yoluxucu xəstəliklərin yayılmasında xüsusi əhəmiyyət kəsb edən ölkənin su təchizatına tam sistemli nəzarətin həyata keçirilməsi Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin qarşısında duran ən vacib məsələlərdən biridir. Aparılan tədbirlər nəticəsində su təchizatının vəziyyəti, təhlükəsizliyi və keyfiyyət göstəriciləri ildən ilə yaxşılaşmaqda davam etmişdir. 2016-cı il ərzində Bakı şəhərində 200-dən çox binada zirzəmi sularının olduğunu qeyd edən Vaqif Abdullayevin sözlərinə görə, əksəriyyəti Qaradağ və Xətai rayonlarının payına düşən bu binalarda müvafiq icra hakimiyyətləri ilə birgə təmizləmə və dezinfeksiya işlərinin aparılmasına başlanılıb. Binalarla yanaşı yaşayış massivlərinin ərazisində də sanitar vəziyyətin ekoloji normalara çatdırılması istiqamətində işlər görülür. Dəniz suyunun çirklənmə normasının aşkarlanması və laborator təhlillərinin aparılması istiqamətində görülən işlər isə əsasən Səbail və Qaradağ rayonlarını əhatə edib. Ümumilikdə Gigiyena və Epidemiologiya Mərkəzi il ərzində yoluxucu xəstəliklər, su kanal təchizatı və qida ekspertizası istiqamətində tədbirlər planını ölkənin böyük şəhərləri ilə yanaşı regionlarda da həyata keçirib. Mərkəz əhalinin maarifləndirilməsi istiqamətində yeni konsepsiyalar hazırlamağı planlaşdırır. Sulidin Bağırov, Əli Surxayoğlu, CBC.